Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı Uşaq və Gənclər Teatrının gənc aktrisası vəfat edib. Big Az Ucunoxta Az İstinadən bildirir ki, teatrın aktrisası Gülnar Əlizadə 29 yaşında dünyasını dəyişib. Qeyd edək ki, gənc aktrisa bir uşaq anası idi. Allah rəhmət eləsin. Amin.